Aytəkin xanım artıq çəki veribdi, arıqlayıbdı. Çox gözəl olub, dəyişiklik. Çox sağ olun. Və biraz bu artıq çəkinin verilməsi boyun nahiyəsində hiss olunur. Bugün biz Nefertiti deyil, Vener halqa deyil, bioreabilitasiya deyil, çox gözəl bir liftinqli kokteyl eləyirəm. Dərini bərkidəcək, elastikliyini artıracaq, turqorunu artıracaq, dərimiz çox gözəl görsənəcək və üzümüzə gözəl bir lifting effekti verəcək. Hər zamanki kimi. Bir də hər zamanki kimi 7 nöqtəmiz istirahətdən qayıdıb gəlib günəşin o lazımsız ləkələrindən qəbul eləyib dərisinə 7 nöqtə ilə nəmləndirəcəm. Xırda mimik qırışlarını açacağam və makyaj üzündə çox gözəl oturacaq. Əsas da boğazımdakı effekti tezliklə görmək istəyirəm.